Müstakil Azərbaycan dövləti var və biz Sovetlər İttifaqının bir subyekti deyilik ki, biz gözləyək ki, ermənilər nə vaxtsa özlərinə gələcək və yenidən bizə o problemi yaradacaqlar. Azərbaycan müstəqil dövlətdir və çox güclü ittifaqlar qura bilir. Ona görə də ermənilər bundan sonra ən güclü vaxtlarında, ən qüdrətli dövrlərində və ruh yüksəkliyi olan dövründə mən bağışlayayım, bir şey bacarmadılar, əllərindən bir iş gəlmədi. İndi bugün ortaya düşən bu klonlar ki var, bu rahib paltarında və dünyadan incimişlər var, müsəccillər var. Bunlar hakimiyyətə gəlsə nə dəyişəcəklər? Məgər bunlar hakimiyyətə gəlsə, Rusiya bunlara qucaq açacaq? Yoxsa Rusiya bunlara görə, bu yığına görə, indi düşdüyü ağır vəziyyətdə Azərbaycanla konfrontasiya mı gedəcəklər? Yəni, Rusiya ən güclü dövründə Azərbaycanla konfrontasiya gedir. Söhbət 2022-ci il xüsusi hərbi əməliyyatdan gedir. Xüsusi hərbi əməliyyata qədər belə Azərbaycanla üzbəüz qalmaq istəmədi, münasibətləri pozmaq istəmədi. İndi bu döyülmüş, döyüşdən məğlub çıxmış və ümumiyyətlə, belə deyək, əhalinin çoxunun da etibar etmədiyi Kaçaryan, Sarkisyan hakimiyyət. Rus dilində bir söz var, zbiti pilot, vurulmuş təyyarəçi. Yəni, bunlar vurulublar. Bunların arxasınca hansı hegemon dövlət gedəcək? Ona görə mən gördüklərim əslində bir acizlik əlamətidir. Və birincisi, bunların böyük sosial kütlə çıxarmaq imkanları yoxdur. Yəni, unutmayaq, Ermənistanda 10 minlərlə insanın terrorçu övladları müharibədən sağ qayıtmıyor. 10 minlərlə erməni bugün əlildir, kontuziya alıb, gözü qorxub. Yaxşı, bunların valideynləri var, bunlar elektoratdır. Bunlar kim arxalanırlar? Yəni, yenidən mi Azərbaycanla özləri etiraf edirlər ki, biz belə cüssəli, belə cəsarətli Azərbaycanlı görməmişdik. Biz şokdayıq. İndi şokda olan millət, təzdən günü gündən qüdrəti artan, dünyanın bütün ekspertləri tərəfindən güclü ordu kimi qəbul edən Azərbaycanla döyüşə mi gələcək? Dünya ermənilər acizlərə mi inanacaq? Moskvadan oturub erməni xalqını döyüşə çağırmaq çox asandır. Amma o Moskvada oturan erməni diasporun rəhbərlərinin heç birinin övladı gəlib səngərdə dayanmadı. Ona görə Ermənistanda həm də Paşinyanın çox güclü politexnologlarından ibarət güclü komandası var. Məhz həmin politexnologlar komandası da bir yerdə 2018-ci ildə hakimiyyətə gəldi. İndi Paşinyan bu manipulativ mexanizmləri çox gözəl bir. Mən sizin efirlərdə bu haqda danışmışam. Paşinyan fenomeni sosial şəbəkəyə borcludur. Paşinyan fenomeni yaradan müasir media oldu. Müasir medianın atasıdır Paşinyan. İndi Paşinyan hakimiyyətinə qarşı Paşinyanın bir haqqını istifadə edəcəklər. Alınmayacaq. Alınmayacaq. Ona görə də unutmayaq ki, Paşinyanın komandası Amerikada, Avropada sosial media vasitəsilə inqilab edən komandadır. İndi bu köhnə fikirli Sarkisyan, bu kilsə xadimləri, dırnaqarası rahiblər Paşinyanı hansı manipulativ metodlarla hakimiyyətdən uzaqlaşdıracaqlar? Onların bir metodu var. Daşnak üstün metodu. Güllə atmaq, arxadan vurmaq. Üzür istəyirəm, Paşinyan arxadan vurulsaydı 2024-cü ilə kimi vurulardı? Ona görə də yəni bu metod əlbəttə ki istisna edilmir. Ancaq rusların bir sözü var. Berejanova, Bob Berejan. Hələlik Allah Taala qoruyur Paşinyan. Ona görə Paşinyan hələ sağdır. Mən başqa metod görmürəm. Müxalifətin erməni xalqı arasında dayaqları çox zəifdir. Reytinglərə baxın. Sadəcə erməni müxalifətinin hərəkət etmə imkanı var. Ermənistan Türkmənistan deyil ki, müxalifət olmasın. Ermənistanın müxalifət həm də sosial şəbəkədən istifadə edib özünü biruzə etdirə bilir. Bizə elə gəlir ki, Ermənistan dağılır. Ermənistan dağılmır. Ermənistanda 100-205 nəfər klonluq edir. Bu o deməkdir ki, xalq ayağa.